Dünyada hər il avtomobil qəzalarında 7000, terror hadisələrində 3000 insan dünyasını dəyişirsə, siqaret bunları geridə qoyaraq 5 milyon insanın həyatına son qoyur. İnsanlığın ən böyük düşməni siqaret göründüyü kimi 21-ci əsrin bəlası olan terrorizmdən də təhlükəlidir. Çəkilən hər bir siqaret insan ömrünü 15 dəqiqə azaldır. Gün ərzində 2 paket siqaret çəkən insanın 10 gün ərzində ağciyərinə yığılan zəhərli maddələri gözlərinizlə görəcəksiniz. 400 gilə siqaret ilə aparılan adi bir təcrübə nəticəsində görə bilərsiniz ki, 10 gündə insan orqanizmi çəkilən siqaretlə necə zəhərlənir. Qaba doldurulmuş təmiz su içərisinə siqaretin tüstüsü sorulur. Bu proses 10 paket siqaret qurtarana qədər davam edir. Gördüyünüz kimi, qaba doldurulmuş su ilə təcrübədən sonraki su arasında kəskin fərq var. Siqaretin tüstüsü ilə çirklənmiş su qaba tökülərək qızdırılır, tərkibində olan su ayrıldıqdan sonra öldürücü gücə malik olan daşlaşmış tüstü qalır. Bu proses siqaret çəkən insanın bədənində hər gün gedir. Siqaret damarlarda qanın yolunu bağlayaraq onun normal hərəkət etməsinə mane olur. Bu bir siqaret avidəçisi olan insanın damarıdır. Siqaretin təsirindən damar demək olar ki, bağlanmış vəziyyətdədir. Siqaret çəkən insanlar bunu illər boyu hiss etmirlər. Çünki siqaret hiss etdirmədən öldürür. Siqaret ağciyəri məhv edir. Siqaret tüstüsü içəri çəkildikdə ağciyər yavaş-yavaş zəhərli qazlarla dolmağa başlayır. Bu proses tez-tez təkrarlandıqda ciyər getdikcə öz funksiyasını itirərək vərəm və xərçəng xəstəliklərinin yaranmasına səbəb olur. Gənc yaşlarında siqaret çəkən insan zaman keçdikcə vərəm yaxud xərçəng xəstəliyinə tutulmaq istəmirsə, bu andan etibarən siqaretə əlvida deməlidir. Siqaret gözlərdəki kapilyarlarda qan axmaya səbəb ola bilir. Siqaret çəkilən zaman zəhərli maddələr damarlarla gözlərə gedir. Gözdəki kapilyarlarda qan axma baş verir və daimi ləkələrin yaranmasına səbəb olur. Siqaret çəkən insanlarda gözdə zəiflik, katarakta və müxtəlif göz xəstəliklərinin erkən yaşlardan baş verməsi artıq tibbdə sübut olunub. Siqaret beyində qan dövranının ləngidir və beyində qansızmaya da səbəb olur. Hər il 100 minlərlə insan beyinə qansızma, insult xəstəliyindən vəfat edir. Alimlərin tədqiqatları nəticəsində məlum olub ki, gənc yaşda olan insanlarda bu halın baş verməsi daha çox siqaret çəkən insanlarda müşahidə olunur. Siqaret qırtlaq xərçəngini də yaradır. Aparılan tədqiqatlara görə çəkilən hər bir siqaret qırtlaqda infeksiya yaradır. Bu infeksiyalar zaman keçdikcə xərçəng xəstəliyinə çevrilərək qırtlağın bağlanması ilə nəticələnir. Bu da insanın qidalana bilməməsi və nəfəs almada problemin yaranmasına səbəb olaraq onun qısa bir vaxtda məhvinə səbəb olur. Siqaret ağciyərdə insan orqanizmi üçün hədsiz zərərli olan qətranın toplanması ilə nəticələnir. Hər siqaret çəkdikcə bu qətranın miqdarı artır. Siqaretin tüstüsü ağciyərə daxil olduqda bir hissəsi ciyərin divarlarına hoparaq qalır. Zaman keçdikcə bu təbəqə şəklində ağciyəri öz təsiri altına alaraq onu yavaş-yavaş məhv edir. Siqaret çəkən bir insan hər il bu qədər qətranı ağciyərinə doldurur. Siqaret ağızda xərçəngi yaradan ən birinci səbəbdir. Siqaret çəkən bir insanın bu xəstəliyə tutulmasının şahidi olursunuz. Siqaret çəkənlər ağız xərçənginə tutulmaq istəmirsə, siqaret artıq sizin cibinizdə olmamalıdır. Gələcəkdə xoşbəxt bir ailəyə sahib olmaq, sağlam övlad böyütmək, əzabsız həyat yaşamaq istəyirsinizsə, siqaretin əsiri olmayın. Siqaret sizi məhv etmədən siz onu məhv edin.